Emin balamız gözün bağlayacak, gözü bağlı ifa edecek. Yani bu birinci dəfədir. Bəhram Nəsibovun, Allah ruhunu şad etsin, Qarabağ haqqında yazdığı mahnını ifa edecek. Ha. Ben çok xahiş edirəm. Bu Emin balanı bir gürültülü alqışlarla alqışlayın. Çok xahiş edirəm. Bilirsiniz, sənətkara pul vermək olar, nə qədər istəyirsən, o deməkdir ki, inkişaf edəcək. O pul onu həyatını cəldəcək. Amma alqış sənətkarın həyatını dəyişir. 13 yaşı var da, düz demişəm. Hələ bu balanın irəlidə bir 10 ildə ömrü var ki, daha da mükəmməl olsun. Yəni peşəkarlığa yaxınlaşan ömürdür o. Allah səni qorusun. Allah səni bütün arzularına çatdırsın. Babam, Habil babam sənin bütün arzularının şahidi olsun. Çünki böyük bir işdir ki, baba çivinəvənin ardınca onu qara-qara izləyir, həm qoruyur, həm dayaqdır ona. Allah səni qorusun, Allah babanı qorusun. Qardaşın da eşitdim, yaxşı səsi var. Allah qoysa o da vaxt gələr, zaman gələr, meydanda bir yerdə, həm səhnədə, həm el şənliklərində meydan sulayarsınız. Allah qorusun səni, Allah varsa, helal, xoşbaxt olsun balamız.